Fövqəladə Hallar Nazirliyinin daha 228 nəfərli şəxsi heyəti də qardaş ölkəyə yola salınıb. Şəxsi heyət Qahramanmaraşda axtarış xilas etmə əməliyyatları həyata keçirəcək. Onlar axtarış xilas etmə əməliyyatları üçün zəruri vasitələrlə təmin olunub və verilən tapşırıqların icrası tam yerinə yetirilənə qədər orada fəaliyyət göstərəcəklər. Yola salınan əməkdaşlarımızın hamısı orada xilas etmə işlərinin aparılması üçün zəruri olan alət və avadanlıqlarla tam təsis edilmişdir. Şəxsi heyətin orada qalma müddəti ilə bağlı heç bir məhdudiyyət yoxdur. Yəni bütün verilən tapşırıqların tam icrası təmin edilənə qədər şəxsi heyət orada fəaliyyət göstərəcəkdir.